Hər kəsi Xəbər Bələdçisi kanalından salamlayırıq. Qarabağla bağlı mütəmadi xəbərlər verdiyimizə görə erməni şərəfsizləri kanalımızı spam edirlər. Kanalın bağlanmaması üçün videonu bəyənib, şərh bölməsində Qarabağ Azərbaycandır yazın. Rusiya Prezidenti Vladimir Putinin Suriyalı həmkarı Bəşər Əsədlə görüşdən sonra səsləndirdiyi fikirlər geniş müzakirə mövzusuna çevrilib. Putin hazırda Suriyada ən böyük problemin xarici qüvvələr olduğunu irəli sürüb. O deyib, məncə hazırda Suriyada ən böyük problem xarici silahlı qüvvələrdir. BMT-nin və sizin tələb etmədiyiniz halda ölkənin bəzi bölgələrinə yerləşiblər. Ölkənin bəzi cəbhələrində nəzarət altına alınması çətin olan terrorçu hücumları davam edir. Türkiyəli şərhçi Taha Dağlı bildirib ki, Putinin bu bəyanatı yaxın vaxtlarda Türkiyə ordusunun olduğu İdlib bölgəsinə hücumların olacağına işarə edir. Şərhçi hesab edir ki, Putin Türkiyənin adını çəkməsə də xarici qüvvələr deməklə ilk növbədə Türk hərbiçilərini nəzərdə tutur. Qeyd edək ki, ötən həftə İdlibdə 3 türkiyəli hərbiçi şəhid olub. Məsuliyyəti terrorçular üzərinə götürsə də bu təsadüfi hücum hesab olunmur. Yuxarı Uxtasar zirvəsi Azərbaycana təhvil verilib. Bunu erməni bloger Mika Badalyan bildirib. Badalyan qeyd edib ki, Ermənistan hakimiyyətinin qərarı ilə Sisyan yaxınlığındakı Yuxarı Uxtasar zirvəsi Azərbaycana təhvil verilib. Hündürlükdəki erməni postu isə gölün kənarına indirilib. Xəbər verdiyimiz kimi Azərbaycanda bir sıra çörək istehsalçıları məhsulun qiymətini qaldırıb. Çörəyin qiymətinin qalxması da bəzi didiqodlara yol açıb. Hətta bəzi iqtisadçılar Azərbaycanda un və taxılın qiymətinin kəskin artacağını, nəticədə çörəyin bahalaşacağını proqnozlaşdırırlar. Məsələ ilə bağlı Dövlət Material Ehtiyatlar Agentliyinin Dövlət Taxıl Fondu üzrə idarəsinin rəisi Zülfüqar Məmmədov Qaynar İnfoya açıqlamasında taxıl qıtlığı ilə bağlı verilən şərhlərin əsassız olduğunu və bu cür açıqlamaların əhali arasında ajiotaj yaratmaqdan başqa bir işə yaramadığını bildirib. Azərbaycanda kifayət qədər taxıl ehtiyatı var. Bunun miqdarı dövlət sirri olduğundan açıqlamıram. Hesab edirəm ki, ölkəmizdə kifayət qədər taxıl ehtiyatı mövcuddur. Əhalinin bu məhsula olan ehtiyacı tam ödənilir. Heç bir qorxuya və ajiotaja ehtiyacı yoxdur. Bugün səhər də taxıl ehtiyatı ilə bağlı yenidən müzakirə aparıldı. Və bu məsələ hökumət tərəfindən bir mənalı həll edilib. Əmin olun ki, hər şey nəzarət altındadır. Çörəyin qiymətinin bahalaşmasına gəlincə Zülfüqar Məmmədov bildirib ki, bugün səhər bu məsələdə müzakirə edilib. Azərbaycanda çörəyin qiyməti bahalaşmayacaq. Süni qiymət artımının da qarşısı alınacaq. Azərbaycan-Ermənistan sərhədində o cümlədən Vurotan kəndi yaxınlığında vəziyyətin inkişafı, sərhədlərin delimitasiyası və demarkasiyası prosesinə tezliklə başlanılmasının vacib olduğunu bir daha təsdiqləyir. Bunu Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova keçirdiyi brifinqdə Azərbaycan polisinin İranın yük maşınlarını Yoruzqafan yolunda saxlamasını şərh edərkən deyib. Onun sözlərinə görə Rusiya delimitasiya və demarkasiya ilə bağlı təkliflərini həm Bakıya, həm də Yerevana təqdim edib gələcəyə kursu formalaşdırmaq üçün cavabın tezliklə verilməsini gözləyirik. Paralel olaraq razılaşmaların ən yüksək səviyyədə yerinə yetirilməsinə uyğun olaraq bölgədəki nəqliyyat və iqtisadi əlaqələrin bərpası üçün birgə səylərimizi davam etdirəcəyik deyə Zaxarova qeyd edib. Qarabağda müvəqqəti yerləşdirilən Rusiya sülhməramlılara dayandıqları bütün postlarda 27 post təhlükəsinin təmin edilməsi və mümkün pozuntuların qarşısının alınması adı altında təlimlər keçirib. Bu, Türk ordusunun işğaldan azad edilmiş ərazilərə gəlişinin anonsu olan Laçın təliminə cavabdır. Rus sülhməramlılar bundan öncə Laçında təlim keçirdi və dronlara qarşı döyüş məşq etdi. Bakı və Ankara məhz Laçında Rus sülhməramlıların dayandığı dəhlizin bir neçə yüz metrliyində cavab verdi. Ruslar da cavabı gecikdirmək istəmir. Sülhməramların postlarının erməni terrorçulardan qorunması məşqinin edilmədiyi aşkar məsələdir. Moskva bununla Bakı və Ankaranı mümkün antiterror əməliyyatından çəkindirmək istəyir. Azərbaycan, Türkiyənin quruda, havada və dənizdə keçirdiyi təlimlər, ardınca Pakistanın da iştirak etdiyi 3 qardaş 2021 xüsusi təyinatlı qüvvələrinin təlimlərinin başlanması, Azərbaycan hərbi rəhbərliyinin Türkiyəyə intensiv səfərləri
rusları narahat edir. Rusiya anlayır ki, Azərbaycan üç tərəfli razılaşmanın bütün bəndlərinin icrası məqsədilə öz suveren ərazisindən hərbi addımlar ata bilər və bu prosesdə tək olmayacaq. Baş verənlər Qarabağda əsəb müharibəsinin getdiyini göstərir, lakin bu dəfə əsas tərəf ruslardır və bunun nəticəsi hansısa formada olmalıdır. Azərbaycan və Türkiyənin Xəzərdə birgə təlimləri ilə bağlı mövqeyimizi rəsmi Bakıya bildirmişik. Bu barədə Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü Maria Zaxarova jurnalistlərə açıqlamasında deyib. Rusiyanın bu məsələdə mövqeyi rəsmi Bakının diqqətinə çatdırıldı. Bunun Azərbaycanlı partnyorlarımız tərəfindən anlayışla qarşılandığı nəzərə alaraq ictimaiyyətə açıqlama verməkdən imtina edirəm. Azərbaycan tərəfi ilə əlaqədə deyə Xarici İşlər Nazirliyinin sözçüsü bildirib. Atalarımızın miras qoyduğu bu köklü qurumla fəxr edirik və sənədlərimizi Azərbaycan və İranla birlikdə hazırlayıb UNESCO-ya təqdim etdik. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğan 2021 UNESCO Ahi Evran anma eli Ahi Evranın izi ilə sahibkarlarla görüş tədbirində bildirib. O, Ahi Evrana dair sənədləri Azərbaycan və İranla birlikdə hazırlayıb UNESCO-ya təqdim etdiklərini söyləyib. Rəcəb Tayyib Erdoğan vurğulayıb ki, 2021-ci ili Türkiyə də Ahi Evran ilə elan ediblər. Türkiyə Prezidenti Ahilik Təşkilatından danışaraq onun bütün təbəqələri birləşdirdiyini qeyd edib. Qardaşlarım, əcdadımız dünyada fəth qabiliyyəti ilə yanaşı, dövlət qurma qabiliyyəti ilə də məşhurdur. Bu dövlətlər sadəcə qılıncla qurulmayıb. Ahi Evranın 32 başlıq altında qurduğu təşkilat əsrlərlə bu torpaqlarda həmrəliyin bir sümüyü olub. Qeyd edək ki, Ahi Evran, Pir Ahi Evran Veli və ya Tamadı. Pir Mahmud bin Əhməd Nəsrəddin Ahi Evran bin Abbas Veli. 1171-ci ildə İranın Qərbi Azərbaycan əyalətinin Xor şəhərində anadan olub. O, 1251-ci ildə vəfat edib. Ahi Evran Xorasandan Anadoluya uzun bir yolculuq edib. O, Seyid Hacı Beşiktaş Vəlinin Ələvi Bektaşı, yəni təəssüfi Türkmən təriqətinə bağlanıb, öz adı ilə Ahili Təşkilatının qurucusu və Dabbaqların Ələvi Türkmən Piri və Şeyxi 32 çeşid sahibkar və sənətkarın lideri olub. Ahi Evranın uşaqlığı və təhsili dövrü Azərbaycanda keçib. Bundan sonra o Xorasan və iki çay arasında bölgəsinə gəlib. O yerlərdəki böyük ustadlardan dərs alıb. İran səfiri bu həftə ikinci dəfə prezident administrasiyasında oldu. Baş verənlər fonunda Bakının tələbi Tehranın xahişi var. Bakı Tehrandan Xankəndiyə qanunsuz daşımanı dayandırmağı tələb edir və yalnız bu halda İran sürücülərinin işi asanlaşdırıla bilər. Xankəndiyə yük aparan iki sürücünün sənədlərlə Yoruzqafan yolunda saxlanılması Bakının tələbində əlini gücləndirdi. Tehran yolda yük maşınlarının keçidinin asanlaşdırılması xahişini edir və istisna deyir ki, bunun üçün Xankəndidə yük daşınması dayandırmaq sözünü verib. İranın problemi həll etməsi üçün indi belə vəd verməsi gözəlləndi. Paşinyan yaxasını kənara çəkməklə məsələnin Bakı və Tehran arasında həll edilməsinə çalışır. Hazırda İran tırları Yoruzqafan yolu istiqamətində qalıb və erməni tərəfi yalnız keçilməz olan alternativ yol təklif edə bilir. Yoruzqafan yolunda yumşalmanın olması mümkündür, lakin Bakı anlayır ki, verilən sözlər eyni addımın atılmayacağının zəmanəti deyil. İran Xankəndiyə göndərdiyi yükləri bərbad vəziyyətdə olsa da, alternativ yolla Ermənistanı oradan Qarabağa keçirə bilər. Təbii ki, Azərbaycan məsələni nəzarətdə saxlayacaq. Laçın dəhlizində vizual nəzarət imkanları analoji addımın müəyyən edilməsinə imkan verir. O, şübhəsizdir ki, artıq İranın Ermənistana və Qarabağa yük daşıması əvvəlki qədər asan olmayacaq və bu, Xankəndidəki ermənilərin təminatında da problem yaradacaq. Nigeriya hərbi hava qüvvələrinin Yobe əyalətinə endirdiyi zərbə nəticəsində azı 9 nəfər ölüb, 23-ü yaralanıb. Bu barədə Reuters məlumat yayıb, daha əvvəl ülkənin hava qüvvələri Yobe-də silahlara qarşı yönəlmiş, hava zərbəsi zamanı mülki şəxslərin ölə biləcəyini istisna etməmişdi. Faktla bağlı araşdırma aparılır. Azərbaycan, Türkiyə və Pakistanın xüsusi təyinatlı qüvvələrinin nümayəndələrinin iştirakı ilə keçirilən üç qardaş 2021 beynəlxalq təlimi davam edir.
Müdafiə Nazirliyindən no comment aza verilən məlumata görə, təlimin növbəti mərhələsində məhdud görmə şəraitində hava yolu ilə düşmən arxasına keçən xüsusi təyinatlı bölmələr gecə və gündüz müxtəlif şəraitlərdə döyüş tapşırıqlarını müvəffəqiyyətlə icra ediblər.